Salam, hər vaxtınız xeyir. Bugün biz sizinlə biznesdə 10 min saat qanunundan danışırıq. Nədir bu 10 min saat? Bütün fərdi inkişaf ədəbiyyatlarını oxusanız, eyni zamanda biznes ədəbiyyatlarını oxusanız, araşdırsanız, sosial mediada girib bir neçə videoya baxa bilərsiniz, bir yüngül search eləsəniz, görəcəksiniz ki, bütün işlərin uğurlu olmasının əsas səbəbi 10 min saatın üzərində bərqərar olmasıdır. 10 min saat nə deməkdir? İstənilən işin ustası olmaq üçün, onu mükəmməl səviyyədə qavramaq üçün 10 min saat o işlə məşğul olmaq gərək. Yəni, deyək ki, siz bir mühəndis olmaq istəyirsinizsə, bir mühasib olmaq istəyirsinizsə, bir insan resursları mütəxəssisi olmaq istəyirsinizsə, 10 min saat insan resursları mütəxəssisi kimi çalışmalısınız. 10 min saat əgər siz işə qəbuldasınızsa, işə qəbul prosesi həyata keçirtməlisiniz. 10 min saat dayanmadan siz intervyular eləməlisiniz, insanları müsahibə eləməlisiniz və onun nəticələrini çıxarmalısınız. Bundan sonra artıq siz mükəmməl səviyyədə o işi qavramış ola bilirsiniz. Bu, eyni öndə biznesdə də belədir. Nəyə görə insanlar uğursuz olurlar? Çünki onlar daha təcrübəsizdirlər. Bəs biz təcrübəni necə qazanarıq? Uğursuzluqlarımızdan çıxardığımız nəticə ilə. Yəni, birdən bir olmur. Siz düşünə bilərsiniz ki, okey, mən bugün biznes quracam. Elon Musk da belə eləmişdi və partlatmışdı. Amma Elon Musk'ın 10 illər boyunca mənfiləri, onun biznesdə itirdikləri, onun SpaceX-də düzgün qalxmayan, düzgün eniş eləməyən, partlayan raketlərini heç kim sorğulamır. O, bugün onun dünyanın ən varlı adamıdır və deyir ki, gecə yatdı və səhər durdu dünyanın ən varlı adamı oldu. Bu düzgün deyil və belə olmur. Onun kifayət qədər səhvləri var. Nə vaxt ki, o 10 min saat qanununu aşdı, o uğurlu olmağa başladı. Deyə bilərsiniz ki, 10 min saat çox uzundur, biz bunu necə həyata keçirdə bilərik? Çox yaxşı bir atalar sözü var, orada belə deyilir. Fili yemək istəyirsənsə, onu parçalara ayır. Onda da rahat yeyə biləcəksən və həzm edə biləcəksən. 10 min saat üçün də bu keçərlidir. Biz onu 10 minlərlə hissəyə bölməliyik. Misal üçün deyək, ortalama insan əmək bazarında Azərbaycan qanunvericiliyinə görə gün ərzində 8 saat aktiv iş rejimində çalışmalıdır və bu həftənin 5 günü olur, toplam 40 saat iş həcmi olur həftə ərzində. Bu, aylıq 4 həftə olduğunu nəzərə alsaq, bu 80 saat eləyir. Bunu gəlin, illiyə vurun, ildə bir ayınızı məzuniyyətə çıxın və s. və l. Bütün bunları hesabladıqdan sonra gəldiyiniz nəticə budur ki, ortalama bir insan 10 min saati bir işdə keçirtmək üçün təxminən 7,5 il o işlə məşğul olmalıdır. Düşünə bilərsiniz ki, ay, nə qədər uzun müddətdir, mən necə bu 7 ili bir işdə, az qala 8 il eləyir, necə bir işdə qalacağım? İnanın mənə yoldaşlar, əgər bu videonu izlədiyinizdə sizin 15, 20, 25, 30, bəlkə də 50 yaşınız var. İndiyə kimi axıb getmiş həyatınıza baxın. Siz nə qədər işlərə 5 ilinizi, 10 ilinizi sərf eləmişsiniz? Ən adi bir misal, insanlar sürətli şəkildə bütün dünyada ömürlərinin 10 ilini, 11 ilini məktəb təhsilinə verirlər. Bu müddət uzun deyilmi? Uzun olduğunu dediyinizdə eşitər kimi oldum, açığı, çünki həqiqətən də uzundur. Biz 4 il universitet oxuyuruq. Hələ mən elə insanları tanıyıram, onlar universiteti bitirəndən sonra magistr təhsil alırlar 2 il, daha sonra doktorantura təhsil alanlar tanıyıram, daha sonra elmlər namizədi olmaq üçün professorlə verilənlər var və sərvəli axırıb, yəni 30 yaşına kimi təhsil almaq istəyən insanları tanıyıram. Yəni 30 il zarafat müddət deyil. Ortalama insan ömrü 2020-ci ilin datalarına görə 60 yaşlara qədər inib. Yəni siz 60 il ömür sürə biləcəyiniz bir dünyanın tən yarısını, 30 ilini təhsilə niyə verəsiniz ki? Okey, təhsil vacibdir, amma təhsilinlə vacib işləmək də lazımdır. Əgər quracaqsınızsa biznes də lazımdır, əgər quracaqsınızsa ailə həyatı da lazımdır, xoşbəxtlik də lazımdır və s. və laxır. Bunları nə zaman edəcəksiniz? Axı sizin 200 il, 300 il, 500 il ömrünüz yoxdur. Bunun üçün bunları bir səhmana salmanız lazımdır və sistemləşdirməniz lazımdır. Eyni zamanda biznesdə də 10 min saati keçirdikdə necə ki uğurlu olursunuz, uğurun açarını tapmış olursunuz. Bu, insan münasibətlərində də belədir. Siz uğurlu valideyn olmaq üçün 10 min saat ata və yaxud da ana olmalısınız. Siz uğurlu partnyor olmaq üçün 10 min saat partnyor olmalısınız. Sevgili ola bilər, nişanlı, evli və s. fərq eləmir. Bütün bunlar qanuna uyğunluqdur. Bir günün içində olmur. Bir günün içərisində uğur demək olar ki, mümkün deyil. Yoxdur, xəyaldır, xülyadır. Hər kimsə bunu iddia eləyirsə, oradan qaçmaq lazımdır. Çünki orada sadəcə olaraq aldatmaca var, sadəcə olaraq hava var və bu gəlməyəcək. Yoldaşlar, bugün biz sizinlə 10 min saat qanunundan danışdıq. Necə olur, necə işləyir, 10 min saati necə tamamlamaq olar, hansı yollardan istifadə edə bilərik, biznesdə də bu önəmlidir yoxsa yox, bunu bir ətraflı izah etməyə çalışdım. Əgər videolar faydalıdırsa, nə xoş bizə, çünki əsas məqsədimiz faydalı olmaqdır. Hər hansı suallarınız olarsa, description hissəsində sosial media hesablarımı yerləşdirmişəm və eyni zamanda video ərzində də siz o sosial media hesablarını fonda görürsünüz mütəmadi olaraq. Onlara yaza bilərsiniz, mən maksimum 48 saat içində bütün mesajları cavablamağa çalışıram. Daha sonra hansı tip videolar çəkməyimi istəyirsinizsə, bunu
rəy bölməsində mənimlə bölüşün. Mütləq şəkildə gələcək aylarda və yaxud da həftələrdə o videoları da çəkib yerləşdirəcək. Sağ olun, sağ olun.